Öz növbəsində Ermənistan polisi ölkənin baş naziri Nikol Paşinyanın istefası tələbi ilə Nazirlər Kabineti qarşısında toplaşan etirazçılara qarşı xüsusi vasitələrdən, o cümlədən səs qumbaralarından istifadə etməyə başlayıb. Yayılan video görüntülərdə bir etirazçının huşunu itirdiyi görünür. Polis ilə etirazçılar arasında qarşı durmalar hazırda davam edir. Ermənistanın paytaxtı İrəvanda əhali hökumət binasının qarşısına toplaşaraq Paşinyan hökumətinə qarşı etiraz aksiyası keçirir. Müvafiq görüntülər sosial şəbəkələrdə yayılıb. Qeyd olunur ki, şəhərdəki ixtişaşlar partlayışlarla müşahidə olunur. Etirazçılarla polis arasında toqquşmalar yaşanır.